Özbekistan'da keçirilən Açıq Asiya Kubokunda uğurla çıxış edən Savat üzrə milli komandamız vətənə qayıdıb. Daşkəndə 7 idmançı ilə yollanan seçməmizin üzvləri elə eyni sayda medal qazanıblar. Bildiğiniz kimi çox güclü ölkələr orada iştirak edirdi. Bizim idmançılar hətta Yaponiya, İndoneziya, digər Asiya ölkələrini qabaqlayaraq 4 qızıl, 3 bürünç medal qazanaraq 3-cü yerin kuboku Azərbaycana təqdim olmuşdu. Bu böyük bir nailiyyət idi. Burada yer tutan idmançılarımızdan bildiyiniz kimi oktyabrın ayında Ər-Riyad şəhərində Beynəlxalq Olimpiya Komitəsinin təşkil etdiyi dünya oyunlarına bir növ lisenziyadır və əsas qarşıda olan bizim Sloveniyada keçirilən gənclərin dünya birinciliyində Azərbaycan Milli Yığma Komandası bilirik ki, layiqli iştirak edəcək və dünya oyunlarına vəsiqə qazanacaq. Qarşıda daha da çox yarışlarımız olduğuna görə Asiya çempionatı da bizim üçün ağır bir yarış idi. Bildiyimiz kimi, yəni Avropa ölkələrinə nisbətən burada idmançılar daha biraz sərt olurlar. Yəni qanundan kənar zərbələr istifadə edirlər. Amma şükürlər olsun ki, biz buna baxmayaraq, məsuliyyətimizi dərk edərək, ağır təlim məşq toplantılarının nəticəsi olaraq məşqlər korpusuna da öz təşəkkürümü bildirirəm. Həsən Əliyevə, Hikmət Xəlilova, Elvin Səfərova. Şükürlər olsun ki, idmançılarımız maksimum nəticə ilə, az heyətlə belə hətta yollansaq 7 idmançı ilə maksimum nəticə ilə buradan vətənə geri döndük, Taşkənddən vətənə geri döndük və Dünya Savat Federasiyasının prezidenti doktor xanım Julia Gabrielin birbaşa federasiya prezidentimizə təşəkkürü oldu ki, yəni Avropa ölkəsi olaraq 7 idmançı burada savatı çox dəqiq və texniki qüsursuz göstərdi. Vətənə qızıl medalla qayıdan idmançılar bununla kifayətlənmək niyyətində deyirlər. Təmsilçilərimiz uğurun davamını qarşıdakı yarışlarda da gətirmək istəyirlər. Yarışdan əvvəl çox çətin təlim məşq toplantıları ilə hazırlaşırdıq bu yarışa. Məşqçilərimiz üzərimizdə çox əziyyət çəkildi. Rafiq müəllim, federasiya prezidenti bizdən, hər birimizdən qızıl medal gözləyirdi və tələb edirdi eyni zamanda. Mənim üzərimə də böyük bir məsuliyyət düşürdü ki, Savat qadınlardan ibarət millisini 48 kiloqramda tək təmsil edirdim. Vətəndə hər kəs məndən qızıl medal gözləyirdi. Çox şükür ki, vəzifəmi layiqincə yerinə yetirə bildim. Bundan sonra bizi Avropa çempionatı və Savatın komat versiyası üzrə dünya çempionatı gözləyir bizi. Orada qızıl medal qazanmağı bacararam. Rəqiblərim güclü rəqibləri idi. 3 görüş görüşdüm və 3-də şükür Allah'a qalib gəldim. Düşünürdüm ki, mən bu yarışda qalib gələcəyimi düşünürdüm. Çünki bizim yarış öncəsi təlim məşqlərimiz milli komanda məşqçi Talib Əlim nəzarət altında güclü toplantı məşqlərimiz oldu və bu yarışda qalib gələcəyimi düşünürdüm və şükür Allah'a da ki, rəqiblərimi qalib gələrək qızıl medalı götürdüm. Bundan sonraki hədəfim yol ayında dünya çempionatı, kişilərin kombat versiyası üzrə ora hazırlıqdır və ondan sonra da dünya oyunlarının lisensiyaya götürmək. İnşallah ki, bunlarda nail olacağım. Qeyd edək ki, Ağadədə Əliyev və Tutu İsmailova ilə yanaşı Məhəmməd Süleymanovla Sənan Babazadə də qızıl medal qazanıb. Mahmud İsmailov, Beyrək Bağırov və Vüqar Abbasov isə bürünç mükafata layiq görülüb.